Bu hayatın yazılmamış kanunları da. Bir de görürsen ki, ömrünü birbirine feda eden insanlar, hiç ne olmamış kimi ayrılıp gidirler. Hiç vakit anlayabilmirdim. Anlayabilmirdim ki, nece olur az kala her saniyene hasrettiğin insan, aniden bu kadar yad olur sana. İndi anlayırım ki, bəzən səbəbsizcə olurmuş üz-üzə gələrkən yolunu dəyişmək, görməzdən gəlmək. Yəqin ki, daha geri dönməyəcəm. Səni sevmədiyim üçün deyil, məni gözləmədiyin üçün.